Bəli, Qarabağ münaqişəsi bitsə də Ermənistanın bəzi cinayətlərinin qalıqları hələ də davam etməkdədir. Söhbət ermənilərin ərazilərimizdə bastırdıqları minalardan və onların fəsadlarından gedir. Ötən gün Tərtər və Ağdamda da baş verən mina partlayışının məsuliyyəti də məhz bu ölkənin üzərindədir. İzləyək. Dillərinin əzbəridir insan haqları, hüquq və azadlıqları, ədalət prinsipləri. Yeri gəldi gəlmədi bu ifadələrdən geninə boluna istifadə edirlər və özlərini digər qitələrin insanlarından daha üstün, dərrakəli və humanist hesab edib də nəsiyyət verməyi haqq etdiklərini düşünürlər. Gerçəyə gələndə isə susurlar. Avropanın insan haqlarından danışıb, dırnaq arası haqq qazanan institutlarını deyirik. Qarabağ müharibəsi bitəli artıq 4-cü ildir. Bu 4 ildə məhz yüzlərlə Azərbaycan insanının haqqı, hüququ pozulub. Öz torpaqlarında asuda gəzmək haqqı. Ayağını hara qoyursa oradan od çıxır. Ermənilərin döşədiyi minanın odu. Partlayıb ya canından edir adamı, ya da sağlamlığından. Bu gürültünün səsi isə ancaq bizə çatır. Nə Ermənistan eşidir, nə də ona havadarlıq edənlər. Elə ötən gündə Tərtərdə 3 mülki vətəndaş, Ağdamda bir anama əməkdaşının minaya düşməsi və səsinin ancaq özümüzünkülərə çatması da deyilənlərin ispatıdır. Bəli, torpağımızı işğalda saxladığı müddətdə Ermənistan demək olar ki, ərazilərimizin hər qarışına mina düşüyüb. Azərbaycanın çağırışlarına baxmayaraqsa, hələ də mina xəritələri verilməyib. Təqdim olunan bir neçə xəritə isə yanlışdır. Məsələ ilə bağlı mövqe bildirən millət vəkili hesab edir ki, ermənilərin mina terroruna çox təəssüf ki, beynəlxalq təşkilatlar ciddi təpki göstərmir. Həmin o beynəlxalq qurumlar, həmin qərb ölkələri, hansılar ki, indi ermənilərə görə yaxalanıcırırlar, onlara yardımlar, bilmirəm, dəstəkdən danışırlar. Bir yada salsınlar ki, həmin o ermənilər Azərbaycan ərazisində nələri törədiblər və onların orada saxlanmış minalardan, mərmi, partlamamış mərmilərdən, raketlərdən yüzlərlə azərbaycanlılar əziyyət çəkirlər və Azərbaycana da bu məsələlərdə dəstək olmaq, yardım olmaq ədalətli olur. Əgər Dünya Birliyi Ermənistana təzyiq göstərərsə, o məcbur olub mina xəritələrini Azərbaycana verər və sivil insanların həyatı təhlükəsi aradan götürülər, deyə millət vəkili qeyd etdi. Bu arada hadisə ilə bağlı Xarici İşlər Nazirliyi də bəyanat yayıb. Beynəlxalq ictimaiyyət Azərbaycanda mina təhlükəsini aradan qaldırmaq üçün qüvvələrini birləşdirməlidir. Xarici İşlər Nazirliyinin X səhifəsində belə bildirilir. Ermənistanın bastırdığı minalar Azərbaycanda günahsız dinc insanların həyatına təhlükə yaratmaqda davam edir. Yenə də 4 azərbaycanlı mülki şəxs növbəti mina partlayışının qurbanı olub. Ermənistanın Azərbaycanın işğaldan azad edilmiş ərazilərində minalardan dəqiq xəritələrini verməkdən imtina etməsi, geniş miqyaslı bərpa və yenidən qurma işləri, eləcə də məcburi köçkünlərin qayıtması prosesini ləngidir. Regionda sülhün bərqərar olması səylərini sarsıdır. Xarici İşlər Nazirliyinin paylaşımında belə deyilir.